dedi ki kim nesi gelmişsen, kişi ne gelmişsen kabul eledim. Mesajlarımı da kabul eledim. Ama ki bunu ben burada derim, telefonumu da benim kimse, ben özümden %100 milyon faizden bir dakika dayan, bir dakika dayan. Başa düştü. Bir dakika dayan. Ben dedim ki bu kişiyle gelir. Siz dediniz, sizin sözünüzü. Aşağı bir dakika dayan. Hayır, elə çıxır yox. Deyir, çarın çölündəkinə sonu anlayır. Qulaq as. Bir dakika dayan. İkincisi. Bir dakika, xahiş edirəm. Bir dakika. Kişədə qalanam. Kişədə qalanam dediyinizə görə. Onu sən bilirsən. Özünü necə aparırsansa olsun. Necə aparıram mən özümü? Necə aparıram? Gel, gel bura, qaynananam. Qaynananam. Gel, gel. Gel, gel. Qaynananam, qaynananam. Bir dakika dayan, sesini kes, aşağı salıq sesini sen. Ayıbdır, bu harda görürsün. Ayıb sen olsun. Ayıb sen olsun. Başa düşürsen bunu. Bir dakika. Ayıb sen olsun. Bir dakika. Bunun sizinle sifatına bak. Bir dakika, xayiş edirəm. Bir dakika. Sen neden? Sen. Bir dakika. Sen kimsin? Çoxdan da artık değilsin sen. Başa düştün. Xayiş edirəm. Ruhiyada da artık değilsin. Xayiş edirəm. Sen elə yığışdırmaq lazımdır burada. Sen rədd eləmək lazımdır bu stüdyodan. Başa düşdün? Bəli, sən rədd eləmək lazımdır. Bayram, sən necə kişisən? Bir dəqiqə. Bu necə saxlamsan, hə? Xoşqadam xan, bir dəqiqə dayan. Çox üzr istəyirəm, bir dəqiqə dayan. Bir dəqiqə saxla. Bir saxla. Saxla. Bir dəqiqə. Bu, misal et. Mən getdim. Bir dəqiqə saxla. Samir bəy. Nə dedi? Nə dedi? Anası, nənəsi yaşında arvadın içinə gəlib sözünü deyir. Ruhiyyəm çıxıb. Provokasiya çəkən necə olmalıdır? Necə olmalıdır? Necə olmalıdır? Sən ola vəziyyətə salmısan da. Sən ola vəziyyətə salmısan. Anası salıb, atası salıb. Onun yaşadığı şərait onun üçün salıb. Sənə qaramam.